Dünya mediasının önəm verib manşetlərdə çıxardığı digər xəbər isə Rusiya müxalifət liderinin Boris Nemtsovun qətli ilə bağlıdır. Nemtsovun qətlində çoxları ilk hədəf kimi Vladimir Putini göstərdilər. Amma Nemtsovun qatilləri hesab olunan şəxslər tapıldı və bugün məhkəməyədə çıxarılıblar. Rusiyalı müxalifəçi Boris Nemtsovun qətlində şübhəli bilinən Anzor Qubaşov və Zaur Dadayev bugün Moskvanın Basmanlı rayon məhkəməsinə gətirilib. Xəbər agentlikləri hakim qarşısına çıxarılacaq şübhəlilərin şəklini çəkməyə müvəffəq olub. Məhkəmə prosesinin təfərrüatları isə hələlik məlum deyil. Bir müddət əvvəl Rusiya prezidenti Vladimir Putin Nemtsovun qatillərinin açıq şəkildə mühakimə ediləcəyini bildirmişdi. Bu arada Boris Nemtsovun qətlində iştirakda şübhəli bilinən daha bir şəxs saxlanılıb. Bu daha əvvəl saxlanılan Anzor Qubaşovun qardaşı Sagit Qubaşovdur. Onların üçü də Şimali Qafqaz Respublikasının vətəndaşlarıdır. Çeçenistanın paytaxtı Qrozunda isə Boris Nemtsovun qətlində şübhəli bilinən daha bir şəxs isə özünü partladıb. Şübhəli şəxs polis tərəfindən mühasirəyə alındıqdan sonra əlində olan iki qumbaradan birini polis əməkdaşlarına atıb. Digərilə isə özünü partladıb. Adı açıqlamayan şəxsin Nemtsovun qətlində şübhəli bilinərək saxlanılanlarla eyni avtomobildə olduğu bildirilir. Müxalifət fəalı Boris Nemtsov fevralın 28-də gecə saatlarında Moskvanın mərkəzində qətlə yetirilmişdir.